Səslərin sirri. Qədim meşələrin dərinliyində yaşayan insanlar bir-biri ilə danışmaq üçün maraqlı üsul tapmışdılar. Onlar içi boş olan ağac gövdələrindən istifadə edirdilər. Bu ağaclara möhkəm zərbə vuranda çox uzaqdan eşidilən səs yaranırdı. Səsin ritmi və sayı müəyyən bir məlumatı bildirirdi. Məsələn, 3 qısa səs ov tapıldı demək idi. Bir uzun səs isə təhlükə gəlir mənasına gəlirdi. İnsanlar bu səsləri eşidən kimi öz işlərini dayandırırdılar. Onlar dərhal bir yerə toplaşaraq bir-birinə kömək edirdilər. Bu səs vasitəsilə qonşu qəbilələr də bir-birini xəbərdar edirdi. Zaman keçdikcə bu üsul inkişaf edərək nağaralara çevrildi. Səslər vasitəsilə ünsiyyət qurmaq həyatı daha təhlükəsiz edirdi. Bu qədim adətlər informasiya texnologiyalarının ilk addımları sayılırdı. İndi biz bu hekayələrə baxanda ünsiyyətin nə qədər vacib olduğunu anlayırıq.